Self study nədir? Self study ilə ingilis dili öyrənə bilərəmmi? Self study edərkən bəs müəllim məni yoxlamasa mən bu dili necə öyrənəcəm? Bu tipli suallar mənə çox gəlir, dostlar. Bu gün də ona görə istəyirəm ki, dostlar, self study barədə bir qədər ətraflı danışım. Ümumiyyətlə self study ingilis dilindən Azərbaycan dilinə tərcümədə, yəni özün öyrənmək anlamına gəlir. Başa düşürəm ki, bizim ölkəmizdə bir qədər bu self-study anlayışı hələ çox da geniş yayılmayıb. Çünki ənənəvi təhsil üsulları ilə, yəni bu tərəb olunur ki, müəllim olmalıdır, sinif olmalıdır, part olmalıdır və löf olmalıdır. Və sən nə öyrənirsənsə, hamsını orada öyrənməlisən. Riyaziyatı da, fizikanı da, tarixi də, elincə də dili də. Ayca təndə bizə illərlə belə öyrədilib və hal-hazırda da bu trend davam edir. Təbii ki, bunun üstün cəhətləri çoxdur. Biz bilirik, xüsusilə dil deyil, digər fənləri öyrənəndə müəllimin köməyi, yəni danılmazdır. Lakin dil bu mənada bir qədər fərqlənir dostlar. Çünki dil dəfələrlə demişik, riyaziyyat, fizika olmadığına görə, düsturlarla öyrənmədiyinə görə və xeyli zaman tələb etdiyinə görə həyat tərzinə Dönüşməzsə, onu sadəcə həftədə 3 dəfə 1 saat-saat yarım part arxasında öyrənə bilmərsiniz. Də əslində bugünkü nəticələr bir daha bunu sübut edir ki, bu doğrudur. Amma self-studyin bir qədər insanlarımız üçün çətin gələn yönləri də vardır ki, xüsusilə əgər sən ənənəvi üsulla öyrəşməsənsə, birbaşa self-studiyə keçid eləyə bilməyəcəksən. Ona görə də biz gərək bu işin müsbətlərindən danışaq ki, bizdə bir qədər motivasiya və inam oyansın. Məsə 3 böyük səbəb göstərəcəyəm ki, nəyə görə əslində self-study etmək sizin üçün istər büdcəniz baxımından, istər psixoloji baxımından, istərsə də elə dil öyrənmənin özü baxımından faydalıdır. Gəlin başlayaq birinci biz ə, hədəflərdən danışaq dostlar. Təbii ki, siz bilirsiniz ki, mən dəfələrlə bunu vurğulamışam ki, ingilis dili və digər dillərdə olduğu kimi bunun akademik və qeyri-akademik yönləri vardır. Akademik tədvir qısaca, yəni əgər bir tələbə e, qısa zaman ərzində, əslində bu elə də qısa deyil, yəni 6, 8, 10 ayı davam edən bir müddətdə sıfırdan başlayır və hədəfində bu 10 aydan sonra bir xarici universitetə qəbul olub oxumaqdırsa, siz bilirsiniz ki, beynəlxalq imtahanlar ondan tələb olunacaq. Və self-study burada məsləhət sizə bilərmi? Çünki çox qısa zaman var burada, müəllim köməkliyi lazımdır və akademik ingiliscə bir qədər sadədir o baxımdan ki, konkret kitablar var, bitirirsən. Çoxlu söz öyrənən, çoxlu söz öyrənib mətnləri tərcümə edə. Ordakı danışıq da hətta limitlidir belə deyərək bir neçə mövzu ətrafındadır. Hə bu şəkildə siz qısa e, dövr ərzində General English-i bitirib IELTS verib nəticə aldı bilərsiniz. Lakin bu dili öyrəndim anlamına gəlmir. Bunu siz özünüz görə bilirsiniz. E, çünki dil yalnız IELTS-la limitlənmir, dostlar. Amma sizin məqsədiniz bax sırf olaraq bu deyilsə, bundan kənardırsa, yəni ümiyyətlə məsələn mən dili ünsiyyət vasitəsi kimi öyrənmək istəyirəm. Mən dili dil daşıyıcıları ilə rahat şəkildə kommunikasiya qurmaq üçün öyrənirəm. Mən dili kinolara, şoulara, YouTube-da müxtəlif videolara baxıb zövq almaq üçün öyrənmək istəyirsə deyirsinizsə, o zaman self-study bunun ən gözəldir. Çünki self-study-də dostlar zaman limiti yoxdur. Və self-study də bayaq da qeyd etdim kimi, həftədə 3 dəfə 1 saat müəllim yanında öyrənmək. Self-study deyəyi tələb edir sizdən hər gün işləmək. Yəni həftədə əgər 7 gün varsa, hər gün biz işləməliyik. Və bunu daha çox dinləmə məsuliyyətinə etməliyik. Yəni bizə parta lazım deyil və ya da ki, günün hər hansısa bir hissəsini qısıtdıyım, özüm üçün məsələn 1-dən 3-ə kimi ingiliscə oxuyacam, sonra dəftər kitabımı bağlayıb bir də səhəbə qaydaram. Belə dil öyrənilməsi. Lakin self-stud ediyəndə, xüsusilə dinləməyən edəndə, sizin bu günləri biz baxsaq, əslində çox insanlar vaxtım yoxdur deyir, amma sadəcə olaraq avtobusda, yolda, parkda və digər yerdə keçirdiyi belə vaxtlar yoxsa görəcək, ki, rahat 4 saatın üzərinə gəlib çıxır. Self-studinisiz dinləmə üsulu ilə bax. Elə buralarda Yəni o qeyd etdiyim yerlərdə hər gün 30 dəqiqə marşrutda, 30 dəqiqə parkda, 20 dəqiqə yemək yerində dinləsəniz, bu artıq nəyin ki sizə ingilis də öyrənəcək, həmçinin də artıq sizin həyat tərzinizə dönüşəcək. Necə ki biz ana dilimizi necə öyrənmişik uşul şəkildə, çünki əhatələnmişdik. Hər yerdə Azərbaycan dilində danışırlar. Burada bizdə o şans olmadığına görə özümüzü biz dinləməyə əhatələndirəcəyik. Təbii ki, burada doğru proqramın önəmi çox böyükdür proqramı doğru seçmək lazımdır. Bu birinci məsələ. İkinci məsələ dostlar, gəlin baxaq biz ə, maliyyə baxımından. Biz bilirik ki, bu günlər kurslara getdiyimizə görə məcburuq ki, hər ay biz ödəniş edirik. Çünki orada bilirsiniz, dərs sayıları ödənişə görə tənzimlənir. Və tələbə təbii ki, ki, az ödəniş edərək proqramı tez bitirsin. Və o Bu vaxtı sadəcə bir belə deyək bir ziddiyyət yaradır. Çünki sənin tez istəməyinlə dil te tez öyrənilməz. Çox da ki biz onu istəyirik. Və nəticə heç vaxt bəzən nə olur? Müəllimədən 3 ay keçəcəyini, az pul xərcləmək üçün 1 ay keçməsini tələb edirik. Hər halda nəticə sizin bəlli olacaq. Amma self-study-də bu belə deyək nə aracılıq yoxdur. Çünki self-start də siz hər ay ödəniş etməyə məcburiyyətə qalmırsınız. Maksimum deyək ki, bir proqram alarsınız özünüzə, bir illik proqram olar. Onunla istifadə edirsiniz. Və ya hətta proqram almarsınız. Məsələn, mağazalarda bu gün əfərlə geyd etmişəm, storybooklar olsun, e, printer mi səviyyəsinə gələndə bu filmlər olsun, YouTube-da videolar olsun. Doğrudur, yəni bu günlərdə internet resursunda proqramdan çox proqramlar var. Və səndə artıq belə bir öhdəlik olmayacaq ki, pul, yəni pul xərcləmək özü də bir stress faktoru yaradır insana ki əslində bu mənim üçüncü səbəbimdir izah edirəm. Yəni üçüncü səbəbimiz olar ki, stressi göstərə bilərlər ki. Yəni e, sən başa düşsən görək okay, mən artıq hər ay pul verməyə ehtiyacım yoxdur. Və bunun da yanında akademikdə öyrənəndə level qurtarmaq və arçılığımız var. Bu günlər mən bunu görürəm bütün tələbə arasında tez qurtarmaq istəyirlər levelu. Hətta gəlib çatırlar intermediate səviyyəsinə, amma elementary səviyyəsində normal şəkildə danışa bilmirlər bu nə deməkdir? Yəni plansız, test tərəsiz, vaxta qənaət güyə, pula qənaət və bu da nəticə. Əslində siz vaxta pula qənaət etmirsiniz, əksinə işləri qəzədləşdirirsiniz. Amma self-studiyada sizin bunlar açılığınız olmayacaq. Çünki stress, yəni time limit deyirik bizmə, vaxt limiti qoymadığınıza görə artıq daha kreativ işləyəcəksiniz, daha rahat işləyəcəksiniz və bir ildən sonra da özünüzdə belə hiss etmədən şuuraltı şəkildə də bir öyrənmək imkanına malik olacaqsınız dostlar. Onur orada bax bu dediyim 3 səbəbə görə, birincisi məqsədlərinizi doğru seçin, akademik deyilsə məqsədiniz self-study ən gözəldir. İkinci məsələ, self-study isə iqtisadi cəhət yəni maddi baxımdan çox sərfəlidir və üçüncü məsələ, self-study ilə işlə işləmək sizə heç bir zaman stress gətirməyəcəy dostlar. Hər birinizə uğurlar olsun. Sağ olun.